Analiz nümunələri müsbət çıxan 14 nəfəri koronavirus həyatdan apardı. Covid-19 kimi gözə görünməz bir düşmən olduğu halda bəzən insanlar öz yaxınının illərlə bir yerdə ömür sürdüyü həyat yoldaşının qanına əlini batırır. Qan donduran qətil paytaxtda baş verib, bu dəfə qadın ərini bıçaqlayaraq öldürüb. Hələlik hadisənin dəqiq təfərrüatları açıqlanmasa da məlum olan odur ki, paytaxt sakini 31 yaşlı Gülnar Hadızadə həyat yoldaşı Elşən Hadızadəni bıçaqla qətlə yetirib. Daha bir ailə münaqişəsi qanla bitib. Suraxanı rayonunda qadın əri ilə mübahisə etdikdən sonra onu bıçaqlayıb. Hadisə Hövsan qəsəbəsində 32 yaşlı Elşən Hadızadəyə məxsus fərdi evdə baş verib. Qan donduran qətl hadisəsi ailənin 2 yaşlı övladının və mərhumun atasının gözü qarşısında baş verib. Qonşuların sözlərinə görə Elşən Hadızadə uzun illərdir ki, usta işləyirmiş. Hadisə baş verən gün isə mərhum həyat yoldaşı Gülnar Hadızadə ilə birlikdə övladlarını bağçadan və məktəbdən götürərək evə gəliblər. Ağır cinayət hadisəsi ailənin yaşadığı bu ünvanda baş verib. Qonşulardan əldə etdiyimiz məlumata görə, bəli, həyat yoldaşının mübahisə zamanı Elşənin atası da oğlunun evində olub. Ancaq görünən odur ki, o gəlinin oğluna xəsarət yetirməsinə müdaxilə edə bilmədiyi üçün bir bıçaq zərbəsi alan Elşən Hadiyev xəstəxanaya çatdırılsa da elə orada dünyasını dəyişib. Oğlan namaz qılan, oğlan dindar uşaqdır. Yəni qadın qız da elə onun kimi, yəni iki uşaqları, körpələri var. Yəni belə görmüş ki, nə bağçaya, məktəbə zədə aparırlar. Oğlan işləyirdi hardasa? Oğlan elə bir ustalıq edirdi məncə. Yəni hə, mən yəni bir iki dəfə belə görmüşəm. Oğlan özü də usta işləyirdi, mən də usta işləyirəm. Sadəcə olaraq evi remont edirdi öz evini. Ona görə gəlib gedib kömək eləyirdim də mən ona tez-tez evlərində. Necə bir ailə olublar onlar? Yəni söz-söhbət, dalava-dalaş olurdu mu? Xeyli. Görməmişik. Eşitməmişik, nə də görməmişik ki, biz qonşular bunlar ailələrində söz-söhbət olsun, dalava-dalaş olsun. Çox mühriban ailədir. Yəni yoldaş tərəfinin öldürülməsi yəqin ki, bir qonşu kimi siz də şoka saldı. Hamı şoka saldı, valla. Yəni deyirəm, həqiqətən bir bəhanə çox istəyirdilər. Qonşular onu da bildirdi ki, ailə sözü gedən ünvana yeni köçübmüş. Biz səhər-səhər yəni bilmişik. Axşam skor dayanmışdı burada. Yəni göz skor dayanmışdı. Soruşdu ki, təzə yardım kim üçün gəlir? Aşağıda bə xəstə olan üçün gəlir. Axşam üçün getdi. Səhər-səhər gəlmiş ki, qonu qonşu deyir ki, belə deməsə burada qəhvə hadisəsi baş verir. Bə nə istə öldürüb, nə deyirlər bu qonşu eşin? Biz deyilə bax, sizi kimi bilmirik heç nə. Amma çox yəni sakit ailədirlər. Qaraş özü namaz qılan adam idi. Yəni işinə gedər, gələr belə. Yəni çox sakit. Yəni qonşu kimi çox səbəbən eşitdi. Yox, yox, hər işləmiş bir dəfə. Həyat yoldaşını qətlə yetirən Gülnar Hadızadə hadisədən sonra polisə təslim olub. Hazırda faktla bağlı Suraxanı rayon prokurorluğunun istintaq idarəsində cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı aparılan istintaq əməliyyat tədbirləri nəticəsində Elşən Hadızadənin həyat yoldaşı 1991-ci il təvəllüdlü Gülnar Hadızadə tərəfindən qətlə yetirilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Gülnar Hadızadə şübhəli şəxs qismində saxlanılıb. Qətlin ailə münaqişəsi zəminində törədildiyi deyilsə də, hadisənin dəqiq təfərrüatları araşdırmaların sonunda məlum olacaq. Rəşad Vəkiloğlu, Namiq Ağayev, Space Xəbər.